Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhləbeyt əshablarına olsun. Va qalilum ma hum. Onlar deyincə az zullar deyir. Kimdir bu azlar? Gece namazı qılanlar, sübçağında Allahdan bağışlanma diləyənlər, Allah yolunda sədaqə verənlər, insanlar gecə yatdığı zaman gecə namazına qalfanlar. Subhanallah. Yəni O numunavi amelleri edənlər həqiqətən nədir azdır. Baxın peyğəmbərimiz sallam dedi Bilalə: "Ey Bilal, etdiyin ən gözəl əməl barəsində mənə xəbər ver. İslamda olandan sonra." Nəyə görə bunu soruşdu? Dedi ki: "Mən səni ayaq izlərini gördüm cənnətdə. Hansı əməl idi ki, o əmələ çox sarılmışsan?" Nə dedi Bilal? Dedi: "Hər zaman dəstəmaz alandan sonra 2 rükat dəstəmaz sünnəsi qılıram, müstəvəb namaz qılıram. Baxın bu əməl də ilahi Allah. Amma nədir? Nadir insanlardır ki, belə müstəhib əməlləri yerinə yetirir. Baxın, ona görə nədir? İnsan çalışmalıdır ki, insanların fitne fəsadın artdığı zaman, ibadətləri unutduğu zaman insan gələ nə etsin? O azlardan o ol. Baxın, azdır deyir Allah'a şükrlədənlər, subhanallah. Yəni elhamdülillah deyən, Allahım sən həmd olsun deyənlər kimdir? Əks, insanlardan çoxları Allahın verdiyi nemətlərə nə edirlər, şükr etmirlər. Nə demiş Allah da Qurani-Kərimdə? Davud Əleyhissalam tərifləyərkən o, Allah çox şükür edənlərdən idi. Və qelilun min ibadiyə şakur. Şükürdən qollarım çox azdır deyib Sübhana Allah. Yəni davamlı Allah şükürlənən, o nemətləri bilənlər, o nemətlərin qadrını anlayanlar nədir, azdır. Amma insanların çoxu şeytan aldadır. Görürsən ki, nədir? Allah şükr etmirlər. Hər zaman etiraz, hər zaman nankörlük. Əlində olan nemətləri görmürlər, subhanallah. Amma sən şükr edən qullarındansansə, Allahın, deməli o azlardansansə, xoşbəxtsənsən, Rəbbinə şükr edə bilirsənsə, subhanallah. Çünki şeytan nə demişdi? Onların önlərindən, sağlarından, sollarından, arxalarından, önlərindən yaxınlaşacam və onlar nə edəcəm? Azlarda cank onların çoxları şükrlənlərdən olmasın. Şeytana bu güc verildi. Amma bunun içərsə kim şükürdüsə, o azlardandır ki, kimdir o, ən uca məqamı qazananlardan. Bu dünyada ən böyük qazanç sahibi, o nadir əməlləri nədir yerinə yetirənlərdən. Allahım sən bizi sonunuz gözəl eylə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də eyni cənnətdə olmağa nəsib eylə. Dünyasını dəyişən valideynlərimizi məkanlı cənnət eylə. Allahım sən bizim bu gözəl vətənimizi qoru. Məkir düşmənlərin hilələrindən, fitnələrindən, fəsaddarından. Amin.